Asif Bey, deməli bizə son zamanlar belə suallar verilir ki, dövlət müəssisələrində, məktəbdə, tibb müəssisələrində, nəm DOST, MMC-də, JEP-də, KOMKOZ və s. bu kimi qurumlarda çalışan fəhlə, nə bilim, gözətçi, qeydiyyatçı, bu kimi peşələrin yəni sahibləri bildirirlər ki, bu 3 dəfə əlavə maaşdan bizə bir pay düşəcəkmi, yəni biz o 3 dəfə maaş ala biləcəyikmi? Bax, istəyərdim öncə bunu şərh eləyək. Hər bildiğiniz gibi bununla bağlı Nazirlər Kabineti'nin yanvar ayında imzaladığı 17 sayılı müvafiq qərarı var. Orada bu qərarda məqsəd budur ki, bilirsiniz, dövlət qulluqçularının fəaliyyəti dövlət qulluğu haqqında qanun əsasında tənzimlənir. Ancaq bu dövlət qurumlarında, dövlət qulluğunu həyata keçirən dövlət qurumlarında dövlət qulluqçusu olmayan vəzifələr də var. Məsəl üçün, xadimədir, dalandardır, bağbandır, gözətçidir, fəhlədir, bu kimi peşələr orada dövlət qulluqçu hesab edilmir. Ancaq həmin o qurumların vahidi olaraq orada göstərilir. Bu qərarın məqsədi odur ki, orada çalışan bu peşələrdən olan əməkdaşların fəaliyyətini, motivasiyasını, mükafatlandırmasını minimal olaraq tənzimləməni həyata keçirsinlər. Aynen. Orada bir məsələ, siz dediyiniz, sual verdiyiniz məsələ isə ondan ibarət. Burada konkret olaraq vəzifələr verilir. Evet. O sizə sual verən vətəndaşlarımız bir şey qarışdırmasınlar ki, burada konkret olaraq dövlət qurumunun hansı təsnifat kateqoriyasına aid olmağından asılı olmayaraq bu vəzifələrə veriləcək. Yəni orada göstərilir birinci, ikinci, üçüncü, dördüncü və beşinci kateqoriyalı dövlət orqanları. Yəni buna müvafiq olaraq, məsəl üçün, birinci, ikinci, üçüncü, dördüncü Evet. kateqoriyalı dövlət orqanlarında orada 300, birinci kateqoriyada 385 manat nəzərdə tutulub, ikinci, üçüncü kateqoriyalarda 365 manat nəzərdə tutulub, dördüncü, beşinci kateqoriyalı dövlət qurumlarında isə 345 manat minimal olaraq nəzərdə tutulub da vəzifə maaşının 3 misli miqdarında nəzərdə tutulub. Yəni bu hansı kateqoriyadan dövlət orqanından asılı olmayaraq orada göstərilən vəzifələrə veriləcək. Yəni dediyiniz kimi bayaqlar qeyd edirsiniz, məsəl üçün xadimə işləyir, fəhlə işləyir, təsərrüfat işləyir. Asılı olmayaraq nəzərdə tutulur. Yəni məktəb xadimələri, xəstəxana, poliklinika, JEK, DOST MMC-nin işçiləri, kommunal idarə filan, yəni bunların fəhləsi, gözətçisi, nə bilim, dülgəri, bağbanı kim varsa, yəni bunların hamısı nəzərdə tutulur yəni. Tamamilə doğrudur. Məsəl üçün 5-ci kateqoriya dövlət qulluğu haqqında qanunda göstərilib ki, dövlət qurumlarının yanında mərkəzi icra hakimiyyəti orqanlarının yanında yaradılmış nümayəndəliklər, filiallar kimi qurumlar 5-ci kateqoriyalı dövlət orqanları hesab olunur. Yəni ona müvafiq olaraq orada çalışan xadimə, qulluqçu, nə bilim, sonra ocaqçı, orada hansı da dalandar, bəli. Hansı peşələr qeyd olursa onlara şamil olunur. Yəni burada məqsəd dövlət qulluqçusu olmayan şəxslərin motivasiyasıdır. Aha, sonra bax, deməli bu yollarda görürük kommunalın işçiləri də, mənzil kommunal təsərrüfat birliyi, onlar da ora aiddir hər halda. Onlar da ora şamil olunur, baş şəhər icra hakimiyyətinin hansı filialının və yaxud da nümayəndəliyinin işçiləri hesab olunur, onlar da şamil olunacaq. Daha detallı məlumat bayaqlar qeyd etdiyim kimi, qərar qüvvəyə mindikdən sonra müvafiq dövlət orqanlarının, icra hakimiyyəti orqanlarından həmin qərarın qərarla bağlı müvafiq tapşırıqlar verilir və məlumat verilib ki, bundan sonra bu şəkildə fəaliyyət göstərəcəksiniz. Aha. Onunla bağlı daha yaxşı olardı ki, rəhbərliklərinə eyni zamanda mühasibatlıqlarından detallı məlumat da ala bilərlər. Bəli. Ancaq dediyiniz vəzifələr şamil olunur. Asif, bir də son olaraq bir şey də soruşum. Şəxsən mənim belə bir narahatlığım var ki, məsələn, müəyyən müəssisələrin, JEK-in, nə bilim, hər hansısa rəhbər şəxsləri bu işçilərə deyə bilərlər ki, nə bilim, bir dəfəsi tutulacaq sizdən, iki dəfəsi falan. Bunlar nə şəkildə ödəniləcəkmi sizcə? Yəni, kartlarına mı vurulacaq birbaşa, yoxsa hansı formada yəni? Əmək
əmək haqqıları hansı qaydada ödənilir? 3 dəfə əlavə maaş. Bizdə axı belə deyək də, yəni bu yazılmayan qaydalar var da. Məsələn, tutaq ki, işçilərin əlavə pul tutmaq filan bu kimi məsələlər olur bəzən müəyyən müəssisə rəhbərlərində. Yəni bu 3 dəfə əlavə maaşlar işçilərin kartına mı vurulacaq sizcə, yoxsa nağd formada? Qərarda göstərdiyimiz kimi vəzifə maaşına 3 misli əlavə deyilir. Demək ki, karta vurulacaq. Bəli, bəli, vəzifə maaşlarını hansı formada alırlarsa, yəni qanunun formasını biz bilirik də hansı bəli. O formada da əldə etməlidirlər. Azərbaycan hüquqi dövlətdir. Hər hansı bir hüquq pozmaları ilə bağlı məlumatla bağlı şikayətlərini verə bilərlər. Aydındır. Təşəkkür edirəm sizə. Çox sağ olun. Ətraflı və dəqiq geniş məlumat üçün. Çox sağ olun. Təşəkkür edirəm. Sağ olun. Dəyərli izləyicilər, bir daha diqqətinizə çatdırıram. Deməli, son günlər ən çox verdiyiniz suallardan biri bu idi. İqtisadçının dediklərinə yekun olaraq bildirim. Yəni, DOST MMC, məktəb, poliklinika, ümumiyyətlə, hər hansı dövlət müəssisəsində dalandar, gözətçi, ocaqçı, fəhlə və s. bu kimi vəzifələrdə çalışan insanlar. Yəni, bu sizin hər birinizə şamil edilir. Bu fikir isə iqtisadçı ekspert Asif İbrahimova məxsus idi.